Artıq bir ilə yaxındır gözə görünməz düşmənlə mübarizə aparırıq. Əvvəldə COVID-19-un varlığına inanmayanlar ətrafında dost-tanış arasında virusa yoluxan axtaran kifayət qədər idi. İndi də artıq evimizin içinə qədər gəlib bu bəla. Ölənlərin sayında ciddi artım var. Yay ayları ilə müqayisədə gündəlik ölüm halları az qala 4 dəfəyə qədər yüksəlib. Yoluxma hallarının 1,5%-i ölümlə nəticələnir. Mövcud vəziyyətdə insanlar arasında çaşqınlıq yaranır. Bu bəladan tez xilas olmaq üçün ən effektiv üsul hansıdır? Evdə ya xəstəxanada müalicə? Virus Cəfərovlar ailəsindən də yan keçməyib. Fuadla Günay evdə müalicə olurlar. Lakin Günayın vəziyyətindəki dəyişiklik onun xəstəxanaya müraciəti ilə nəticələnib. Virusun ilkin əlamətlərini özümdə hiss edəndən evdə özümü təcrid etdim, evdən çıxmadım və bu barədə qeydiyyatda olduğum poliklinikaya məlumat verdim və daha sonra gəlib məndən test götürdülər. Bir neçə gün ərzində testin nəticəsi pozitiv çıxdı. Bununla bağlı mənə evdə müalicə yazıldı. Poliklinikadan evdə müalicə olmağım üçün dərmanlar göndərildi. Vəziyyətim yaxşı idi. Sadəcə olaraq bir gün boğulma oldu məndə. Bu səbəbdən mənə təcrid olaraq Fövqəladə Hallar Nazirliyinin modul tipli xəstəxanasına yerləşdirdilər. Qeyd edim ki, orada mənim müalicəm üçün gərəkli olan hər bir şey edildi və səhhətim tədricən normallaşdı. Artıq evdə müalicəmi davam etdirirəm və vəziyyətim artıq normaldır. Mənim həyat yoldaşımda COVID testi cavabı müsbət çıxdı və bundan sonra da mənim də hərarətim qalxmağa başladı. Test verdim və məndə də cavab pozitiv çıxdı. Poliklinikanın mənə verdiyi dərmanlarla hazırda evdə müalicə alıram və özümü hazırda gümrah hiss edirəm. Çalışın özünüzü virusdan qoruyun. COVID-19 testi pozitiv çıxan Xəqani Hüseynov isə klinikada müalicəni daha yaxşı hesab edir. Əsas qızdırma mənə çox incitdi. Çox adamlar evdə müalicə alır. Bu biraz risklidir, yəni risklidir. Mən həm də tək olduğum üçün modula getdim. Apardılar məni modula. Zığda Fəhinin modulu var. Ən yaxşısı məncə elə modulda müalicə almaqdır. Çünki evdə qəfil hal pisləşəndə, qəfil bir şey baş verdiyində köməyə çatmaya bilərlər tez bir zamanda. Hazırda Azərbaycanda gündəlik yoluxma sayı 4000 nəfəri keçir. Həkimlər isə bildirirlər ki, koronavirus xəstələri üçün ayrılmış xəstəxanalar nə qədər çox olsa da kifayət etmir. Həkim Fərəh Vahabovanın sözlərinə görə vəziyyət kritik olduğu halda xəstəxanaya müraciət zəruridir. Hər bir kəs əlində müsbət PCR testini tutaraq xəstəxanaya yollanmaq düzgün deyil. Bəlli bir kateqoriya xəstələr var ki, hansını ki xəstəxana şəraitində müalicə eləmək lazımdır. Bu mütləq bir yaşa qədər olan körpələrdir, hansına ki pnevmoniya diaqnozu qoyulub. 55-60 yaşından yuxarı olan xəstələrdir, hansı ki əlavə xəstəlikləri var. Əgər dekabr ayının ilk 10 günlüyündə xəstəliyin artım sürəti dəyişməzsə, aktiv xəstələrin sayı 90 min nəfərə çatacaq. Bu isə səhiyyə sisteminin fəaliyyətini çətinləşdirir. Xəstəlik olduqca təhlükəlidir, amma ona tab gətirmək üçün qoyulan qaydalara əməl etmək çətin deyil. Bilurə Mikayılı, Novruz Kazımov, Telesəhər.